Selamun Aleyküm və Rahmetullah. Sələfi olan biri həm də Hənəfi məzhəbində ola bilərmi? Əlbəttə ki, ola bilər. Çünki biz dediyimiz ki, məzhəb bu fiqhdir. Amma əqidə başqadır. Məsələn, İmam Tahavi rahimehullah sələfi olub, lakin Hənəfi olub. Məzhəbində Hənəfi olub. İbn Əbil-İz, hansı ki Tahavinin Tahavi həmçinin əqidə kitabını yazıb. Onun əqidəsi Tahaviyyə sələfi əqidəsidir. Hətta indiyəcən də sələfi alimlər onu keçirlər. Baxmır ki, o İmam Tahavi də Hənəfi olub. İbn Əbil-İz Tahavinin ən yaxşı şərh eləyəndən biridir. O da sələfi olub, o da Hənəfi olub. Ona görə ola bilər, əlbəttə ki, ola bilər. Əksinə, biz deyirik ki, bu imamlar ümumən hamısı sələfi olublar. Həm Şafi, həm Məlik, həm də deməli Ahmad, onlar ümumən sələfi olublar. Və onların tələbələri də baxmayaraq o məzhəblərdə olublar, onlar da sələfi olublar. Sonra tarixə baxsanız, əmələ gəliblər insanlar, hansı ki deyirlər ki, biz fiqhdə Əbu Hənəfi, məsələn, əqidədə Maturidi. Necə bugün bir çox Hənəfilər deyirlər ki, biz fiqhdə Hənəfi, əqidədə Maturidi. Yaxşı, sən niyə görə deyə bilmirsən ki, mən əqidədə Hənəfiyəm? Belə çıxır ki, Maturidi təzə əqidə gətirir. Çünki onlar əqidə sözlərini, əqidə etiqadları Maturididən götürürlər. Əbu Mansur Maturidi Əbu Hənifə ilə arasında təxminən 150 il fərq olur. 150 il fərq olur, açıq aydın deyirlər. Deyir, yox, əqidə biz nəyi Maturidi? Və yaxud da deyirlər ki, fiqhdə Şafii, əqidədə məsələn Əşəri. Əbul Hasan Əşəri rahimehullah, onunla Şafinin arasında təxminən 120 il olur. Niyə sən demirsən mən Şafii əqidəsindəyəm? Görürsünüz? Yəni o əslində təzə bir şeydir. Təzə bir şeydir ki, sən Şafii məzhəbdəsən, sonra da əqidədə başqa olursan. Şafii özü həm əqidə məzhəbində Şafii olur və əqidədə sələfi olur. Və onun yaxın tələbələri də Muzani məsələn, İmam Muzani Şərh-ü Sünnə kitabı var. Açın baxın, sələfi əqidəsidir. Amma Şafii olub. Tahavi dedik, Hənəfi, sələfi olub. Və həmçinin və başqa alimlər o sonradan əmələ gəliblər. Başa düşmək lazımdır ki, o fikirlər yad fikirlər, İslam'a yad fikirlər, istər Maturidilik və ya Əşərilik. Baxma, Əbul Hasan Əşəri özü tövbə eləyib, qayıdıb kitab yazıb İbanə. O kitabda qeyd edilir ki, mən İmam Ahmadın əqidəsinə qayıtdım, yəni sələfi oldum. Lakin müəyyən əvvəl Mötəzili olub, sonra Kulləbi olub, sonra isə qayıdıb olub sələfi. Lakin o ki, başa düşmək lazımdır ki, o yad fikirlər əmələ gəldi İslam tarixində. Onlar sonra axı hansı bir fiqhi götürməlidirlər axı. Ona görə onlar məcburdur kimdənsə fiqh götürsünlər. Özlərinə təzə fiqh götürə bilməzlər axı. Ona deyirlər, biz məsələn Maturidi, amma fiqhdə oluruq Hənəfi. Yəni bu özü yaddır. İlk alimlər həm məzhəbdən fərqli olmayaraq əqidədə əhl-i sünnə olub və sələfi olurlar. Amma bəs belə bir sual verə bilərlər ki, bəs sələfilik nədir? Biz də özümüzə sələfi deyirik. Məsəl üçün Hənəfi məzhəbinə götürə bilərik də. Bəli. Burada sələfilik nədir bəs? Sələfilik əsas əqidədir. Biz dediyimiz ki, əqidədir. Yəni düzgün əqidə. Peyğəmbər sallallahu əleyhi və səlləmin, sahabilərin, hətta bu 4 imamın belə baxan ümumən əqidəsi. Yəni olsun İmam Şafinin əqidəsi. Ona ya da İmam Ahmadın əqidəsi. Bəs İmam Ahmadın nəyə görə o qədər o fitnə vaxtı idi? Mötəzilər onu öldürmək istəyirdilər. Nəyə görə? Fiqhinə görə yox, əqidəsinə görə. Onlar inkar edirdi ki, Allah danışa bilir. Quran Allahın kəlamıdır. İmam Ahmad onu inkar edirdi. Dedi ki, bu Allahın kəlamıdır. Mötəzilər isə deyirdi ki, Allah danışa bilmir. Quran məxluqdur. Allah Quranı yaradıb. Görürsünüz? İmam Ahmadla Mötəzilərin problemi fiqhdə deyildi. Məzhəbdə deyildi. Əqidədə idi. Və İmam Ahmad bu əqidə sələfi əqidəsidir. Ona görə sələfi və yaxud əhl-i sünnə problem deyil. Bu bütün sözlər onlar eyni şeyə dəlalət edir. Düzgün əqidə, yəni Peyğəmbərin sallallahu aleyhi və səlləm və həmçinin sahabilərin və həmçinin bu 4 imamın ümumən əqidəsidir. Allah razı olsun.